Azad ərazilərə böyük qayıdış davam edir. Bugün mədəniyyət paytaxtımız Şuşaya növbəti köç karvanı yola salınıb. Ölkənin müxtəlif ərazilərində yataqxana, sanatoriya, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış 38 ailə, 136 nəfər Qaradağ rayonundan doğma yurda yola düşüblər. 30 ildən sonra könüllü, təhlükəsiz və ləyaqətlə doğma yurtlarına qayıdan Şuşa sakinləri hər tərəfli dövlət qayğısı ilə əhatə olunduqlarına görə minnətdarlığını bildiriblər. Onlar bu yolda canlarından keçən şəhidlərimizə rəhmət, ailələrinə səbir diləyiblər. Beləliklə, bugünkü köçdə daxil olmaqla Şuşa şəhərinə 58 ailə, 224 nəfərin köçürülməsi təmin edilib. Sevincimin həddi hüdudu yoxdur. Cavan vaxtda çıxmışdım, şəhid bayışıyam. İndi Şuşaya qayıdıram, qardaşımla, övladlarımla, nəvələrimlə, nəticəmlə. Qayıdıram Şuşaya, sevincimin həddi hüdudu yoxdur. Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizə can sağlığı versin, Allah prezidentimizə dəyməsin ki, o Şuşanı azad edib verdi bizə. Ən böyük sevincimdir həyatda. Bundan böyük sevinc ola bilməz. Allah arxada qalan Şuşalara da, bütün köçkünlərə də qismət eləsin, bax bugün köçməyə. Bir övladım var, oğlumla gedirəm. İnşallah oğlumun da xeyir işini, toyunu orada eləyəcəm. Sizlər üçün də olsun, sizə də qismət olsun. Bütün elim, günüm, obam hamısı sevinsin.